Obsesif kompulsif pozuntunun müalicəsində mütləq şəkildə psixoterapiya seansları vacibdir. Niyə görə? Çox vaxtı nevroloqlar, psixiatrlar onu psixoterapiya yönləndirməyəndə pasientdə sağalma halı yaranır. Ona görə ki, bu xəstəliyin, bu simptomların yaranmağında mütləq şəkildə sizin uşaqlıqdan formalaşmış xarakterinizin və eyni zamanda yaşadığınız həyat tərzinizin rolu çox böyükdür. Hər adamda bu problem yaranmır. Bu problem yaranan insanlar xüsusi ağla, zəkaya malik insanlardır. Ümumi desək, əsas simptomları bəzən həddən artıq çox təmizliyə riayət eləmək, bəzən insanın iradəsindən asılı olmayaraq onun beyninə gələn, onu qorxudan fikirlər, onun üçün əziz, dəyərli, müqəddəs olan kimlərsə bağlı çox agresiv və yaxud da biyələr fikirlər gəlir. İnsan bütün bunları idarə edə bilmir və nəticə itibarilə kompulsiyalar, davranış ritualları yaranır. İnsan bəzən görürsünüz ki, keçəndə əli harasa dəyirsə qayıdır, üç dəfə ora təkrar vurur və yaxud da ağacların ancaq sağ tərəfi ilə yolu keçir, daşları belə sayır, binaları sayır və yaxud da hansısa bədbəxt bir hadisənin olacağından qorxur, çəkinir deyə hansısa bir qəribə görsənən ritual hərəkətlər edir. Amma başqalarından bu əlamətləri gizlətməyə çalışır. Özü də bilir ki, yaşadığı vəziyyət heç də tam düzgün, doğru və normal deyil.